Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Mövzumuz adlanır ədədin kəsr hissəsi. Bəli, asandır, maraqlıdır, amma mənim niyyətim başqadır. Başlayaq. Ədədin kəsr hissəsi bu formada işarə olunur və bu qaydaya görə tapılır. Ədədin kəsr hissəsini tapmaq üçün ədədin özündən onun tam hissəsini çıxmaq lazımdır. Bu, qaydadır. Nümunələrə baxaq. 6,3-ün kəsr hissəsi bərabərdir. 6,3 minus onun tam hissəsi, yəni 6, bu isə 0,3 edir. -4,2-nin kəsr hissəsi bərabərdir. -4,2 minus onun tam hissəsi, yəni -5, bu isə 0,8-ə bərabərdir. 5 ədədinin kəsr hissəsi, deyirəm, yuxarıdakı qaydaya görə deyərsiz, görünür də onun kəsr hissəsi 0-dır, amma yenə də mən qaydanı izləyirəm. 5 ədədinin kəsr hissəsi 5 minus 5-in tam hissəsi, yəni 5, bu isə 0 idir. 1/3 ədədinin kəsr hissəsini tapmaq üçün 1/3-dən 1/3-in tam hissəsini, yəni 0-ı çıxmaq lazımdır, bu isə 1/3 idir. Burada belə bir qayda var. Bu, çox mühüm qaydadır. Əslində, o indi maraqlı görsənməyə bilər. Əslində, o qədər böyük bir əhəmiyyəti var ki, baxın hansı sualda. Davam edək. Növbəti nümunə, kök altında 27 ədədinin kəsr hissəsini tapın. Biz öyrənmişik ki, ədədin kəsr hissəsini tapmaq üçün onun öncə tam hissəsini tapmaq lazımdır. Bəli, kök altında 27-nin tam hissəsi isə 5 edir. Və yuxarıdakı qaydanı öyrəndik, bilirik ki, təkrar edirəm, kök altında 27-nin kəsr hissəsi, kök altında 27-dən onun tam hissəsini çıxmaq lazımdır, yəni minus 5, belə qalır elə. Növbəti sual topludan aldım, incə və maraqlıdır. Bu həftə KATBİ kurslarında da iştirak etdi, birinci sınavda, 11-ci sınav, birinci, ikinci qruplarda. -9 minus kök altında 7 ədədinin kəsr hissəsini tapın, bax. Kök altında 7-nin tam hissəsi 2-dir, bəli. Amma 1/10-u yazmağı unutmayın, mütləq. Bax, öncəki videomda da qeyd etmişdim, yenə qeyd edirəm. Bax, bu tiplərdə mütləq 1/10 atmağı unutmayın. -9 minus 2 1/10 yazdıq. Bu isə -11,1 edir və -11,1-in tam hissəsi isə -12-dir. Aha, indi isə kəsr hissəni tapaq. Yuxarıdakı qaydaya görə. -9 minus kök altında 7 ədədinin kəsr hissəsi bərabərdir. -9 minus kök altında 7-dən çıxırıq onun tam hissəsini, yəni -12-ni. Bu isə edir, yazmışam. 3 minus kök altında 7. Bax, bu cavabdır. Bu qədər. İndi niyyətim nə idi? Uşaqlar, funksiyalar bölməsində, toplumumuzda funksiyalar və qrafiklər, ədədin kəsr hissəsi ilə bağlı super bir misal var. Mən onu izah etmək istəyirəm. Oldu mu? Növbəti videomda məni gözləyin. Sizə uğurlar.